Mən Ağcabəd rayonunun Oşak kəndində Quliyevniyə İbrahimoğlu. Mənim həmkətlim Kərim Mübariz Allahverdi oğlu məni aldadıb pensiya adına, sosial adına bizim pulumuzu mənimsəyibdi. Bizi nə pensiya düzəltdi, nə sosial düzəltdi. Pulumuzu istədik, gördük ki, yox. Yuvatdı neçə vaxt. Axırı dövlət dairələrinə məlumat verdik, ərizə yazdıq. Bizim ərizələrimiz əsasında 6 nəfərdi əvvəl. Respublika prokurorluğu cinayət işi qaldırdı. 178.2.2, 178.2.4 tələdüz maddəsi ilə bir il bundan qabaq cinayət işi başlanıb. Bu da bir ilə yaxındır ki, bir ildir ki, bu cinayət işi vaxt qutarır, müstəntiq prokuror birlikdə vaxt uzadırlar ki, yuvasınlar. Görəm, onu hansı yolla qutardıq? Bir üç ay bundan qabaq Respublika prokuroruna göstəriş verilmişdi ki, pul, zərər çəkərlərin pulu ödənsin. Oğullar da pulu ödüyürdü. 4 nəfərin birinin pulunu ödəndi $4000. Və o bəruş şəhəcəsi verdi. Götdülər müstəntiqlə prokuror qurdu, qoşdu. Onun adından yalan telegrama vurdular. Yalan izahat verdilər. Onun da səs yazması ilə, Respublika prokuroruna əl yazması ilə, əhüs qəddi ilə, imzası ilə ki, mənim nə o telegramdan xəbərim var, nə o izahatdan. Mən prosto şikayətçi deyiləm. Mən götdüm telegrama vurandan sonra müstəntiqlə prokurorun bu haqsızlığından prokuror məni qəbula çağırdı. Kişinin, mən rüşvət almışam, dedim, almamsa niyə müdafiə edirsən? Pulumuz verildiyi yerdə niyə görə bu iş vuruldu? O da dedi ki, mən rüşvət almamışam, çox əmban eləsən səni çəhər salacağım. Prokuror kimdir? Salman Səmədovdasın. Müstəntiqdə Vüsal Bağırovdur. Mübariz Kərim Hafta hər zaman deyir ki, sizə bir manat da verməyəcəm, sizin pulunuzu mən hükumətə verib canımı qurtaracağım. Həmin epizod üzrə üzləşmə prosesi olub, istintaqda üzləşmişsinizmi? Əvvəl... Boynunu alırmı o aldığı pulu? Əvvəl üzləşdirmədə boynunu almırdı. Heç bir manat da pul almamışam, güya biz şəhəriyirik. Onun səs yazmasını ortaya çıxardandan sonra, bu son vaxtlar müstəntiq vəkillə getmişdim. Müstəntiq dedi ki, mübariz izahatı indi başqa cür verir. Dedim, nətər verir? Mən özləşdirmədə deyirdi ki, mən heç pul almamışam. O kasetdən sonra, səs yazmasından sonra qardaşı görür ki, məsləhət edibdir ki, bəs bu cür deyirən ki, iş düşməsin. Ayrı yol yoxdur. Qardaşı haradasa işləyir mi? Məhkəmədə işləyir. Məhkəmənin icranı müavinidir. Məhkəmə icrasının müavinidir. Hoşunasdır. Bugünkü gündə də qardaşım, mən o telegramlardan sonra baş prokurorluqdan nümayəndə gəldi, məndən ayın 9-unda izahat aldı. Ayın 10-unda məni Kamal Qılıcov özü çağırdı baş prokurorluğa, qəbula. Qəbul edir ki, yaxşı da tapşırıqlar verdi Ağcabədi rayon prokuroruna, müstəntiqinə tapşırdı ki, köməkçiyə mənim adımdan tapşır. Tez bir vaxtda bu vətəndaşın ya pulu ödənməlidir, ya adam məhkəmə verib tutulmalıdır. Budur 20 gündür üstündən keçib, mən onlara müraciət elədikcə, müstəntiq deyir ki, mənə nə var ki, prokuror nə deyir, mən onu eləyirəm. Deyirəm, qardaş, bu işi sənə deyirəm ki, çiçəyin adından telegrama vurulub, bu telegramanı niyə tapırsan, deyir sənlik deyil. Deyirəm, çiçəyin adından yalan izahat verirsiniz, deyir sənlik deyil. Mən qalmışam belə, qardaşım. Sizcə maraqları nədir, müstəntiqin, prokurorun? Maraqları odur ki, mənim bizə verilən, bu üç nəfərə verilən $20,500, o zərərlərdə həmin pulu, mübariz Kərimov açıq deyir ki, mən hökumətə verəcəm, sənə bir manat verməyəcəm, o pulun hamısını hökumətə verəcəm, sənə bir manat verməyəcəm. Görür ki, həmin pulu onlara veriblər ki, onlar o üçün onu müdafiə edir açıq açıqına. Mən də qardaş, bu ölkənin vətəndaşıyam, niyə inəməliyəm? Mən onlara deyirəm ki, Fahad Ələsiyarovun qəbuluna yazmışam, biri ayın prezident aparatının qəbuluna deyir, gedəlinara qəlbidir, qora. Mənim prezident aparatında elə müdafiəçim var heç, sən kimsə əllisin, olsa məclisdə verəməsin. Mən də dövlətimin qanununa da inanıram, prezidentimə də inanıram. Bilirəm ki, mənim haqq səsim prezidentimə çatan kimi prezidentimi özü bu məmurun haqqında qəti tədbir gördürəcək. Bizim canımızı yığıblar boğazımıza. Nə eləməliyik? İntihar eləməliyik, qardaş.
bu dövlət yiyəsizdir. İki nəfər adam bu milləti başına oynaşmalıdır.